Hörmətli izləyicilər, video keçməsindən əvvəl kanalımıza abunə olaraq bizə dəstək olmağınızı sizlərdən xahiş edirik. Mən Süleymanov Ruslan Fazil oldu, ikinci vətən məhibəsi qaziyam. Burdan cənab prezidentimiz, ali başkomandanımız İlham Əliyev rəbbə müraciət etmək istəyirəm. Mən e, 2013-cü ildən 2015-ci ilə qədər Qəbze rayon mərkəzi xəstəxanasında təcili tibbi yardım sürücüsü işləmişəm, cənab prezident. Ə, e, maşınım köhnə olduğu üçün e, başhəkim tərəfindən ispata göndərildi və mənə bildirdi ki, yeni maşın gələrsə səyisinə bərpa edərik. E, müəyyən vaxt keçdikdən sonra yeni e, həkim təyin etdilər, xəstəxanamıza təzə başhəkim təyin etdilər, Əliyeva Səadət xanım. Və mən Əliyev Səadət xanımın yanına gedib bildirdim ki, mən buranı işsiz olmuşam, köyə nədən işsiz olmuşam, xahiş elə məni işimə bərpa edin. O mənə şəmə bərpa etməmişdi. Və ya xəstəxanımıza yeni maşın gəldi. Öz doğma xalası oğlu işə götürdü. Heç nə deyə bilmədim, cənab prezident. Yenə çıxdım, çox peşman evimə qayıtdım. İndi də döyüşümüz, müharibəmiz başladı. Könüllü döyüşçülərə qatıldım. Şükür Allah'a, Azərbaycanımızın torpaqları bu gün tamdır, cənab prezident. Və döyüşlü dərimiz başladı, bitdi. Demə, evə qayıtdım, şükür Allah'a. Bu Səadət xanım mənim yerimə təyin elədiyi xalas oğlu e, dünyasını dəyişdi. Allah rəhmət eləsin. İndi həmin mənim işlədiyim iş e, yeri boşdur və mən dəfələrlə də onun yanına gedib müraciət etsəm də mənim işimə bərf etməmişdi. Bu haqqda Kəlbəcər rayon icra hakimiyyətinin başçısına da demişəm. E, onun müavinini eldənizə də demişəm. Yəni bunlar da mənim işimə baxmıblar. Çünki bunlar üçü bir mafyadır. Cənab prezident, Kəlbəcərin icra hakimiyyəti Azərqocayev, Kəlbəcərin baş həkimi Saidət Xanəm Əliyeva və onun müavini Eldənizməli bu üçü bir mafyadır. Burada bir mafiya yaradıqlar. Şəhid ailələrinə, qazilərə, qazilərin valideynlərinə hörmət etdirlər. Dəfələrlə qazini, qazinin atasını kabinetindən qovmuşdu Azərqocayev qaş ilə onların da haqqında bir tədbir görəsiniz. Nəyə görə Qazini işinə bərpa etmirlər, amma başqa namizədlər axtarırlar. Bu baş həkim dəfələrlə icra hakimiyyət tərəfindən təziqə məruz qalıb. Ancaq Kəlbəcərin icra hakimiyyəti kimi təyin eləsə onu işə götürürlər. Nəyə görə cənab prezident Kəlbəcər icra hakimiyyətinin Kəlbəcər rayon mərkəzi xəstəxanasından nə işi var? İşçi çıxardır, işçi götürür.